Azər, bir nəfəs al da, bir butulka kompotu çəkdin başına. Şey, mətanət, görmürsən, bizim tarladır. O qədər dadlı və ləzzətlidir ki, axıra qədər içməsən, əl çəkmirsən. Yox, yox, sən saxla. Aha. Gəl, cəmatı təbrik edək də yeni ilini. Hə, hə, yaxşı? Hə. Arzu edirəm ki, bu yeni ildə əlimizin 5 barmağı kimi bir, yumruq kimi də möhkəm olaq. Qoy, keçən ilin son axşamı gələn ilin xoş səhərlərinin müjdəsi olsun. Bayramınız mübarək!